Mövlacan, cümə gələndə hamı könül pəncərəsini açır, onu təravətləndirir. Çünki hamının gözü yoldadır. Sənin cənnət ətirli gəlişinin yolunu gözləyirlər. Uzun illərdir arxanda namaz qılacaqları cüməni gözləyirlər. Mənim ağam, Mehdican, çox darıxırıq. Ya Mehdi, bu rəhimsiz dünyada yenə də gözləyirəm. Və bir gün sənin Ənə Bəqiyyətullah fəryadını eşidəcəyim, səni ədalət qılıncı əlində görəcəyim günün ümidi ilə yaşayıram. Mən müntəzirəm. Elə bir günü gözləyirəm ki, gəlişinlə bütün sıxıntılara son qoyacaq, sınmış ürəyimin parçalarını kökləyəcəksən. O günün ümidi ilə hər səhər Əhd-i Peyman duasını pıçıldayıram və bu ilqarı dəfələrlə könlümdə təsdiq edirəm. Bu əhd ömrümün sonuna dək mənlə olacaq. Həmişə sənin kömək üçün olacağıma əhd edirəm. Hərçənd ki, mən Allah Taala və sənin yanında başım aşağıdır və heç nəyim yoxdur. Amma ümidim var. Sənin rəhmətinə, əffinə ümidim var ki, bu da Allahın ən böyük nemətidir.